Salam. LGBT Regional Mədəniyyət İdarəsi Əli Quliyev adına Laçın şəhər 1 nömrəli Uşaq Musiqi Məktəbinin musiqi ədəbiyyat müəlliməsi İmanova Şəlalə və məktəbimizin 3-cü sinif şagirdləri Abdullah Emin, Hüseynova Mədinə, Məmmədov Rəvan. Salam uşaqlar. Necəsiz? Bugün bizim dərsimiz Azərbaycan musiqi ədəbiyyatıdır. Növbəti onlayn dərsinə başlayırıq. Keçən dərsimizdə biz nə keçmişdik? Emil, buyur. Rəvan. Bəstəkarın həyatı haqqında danış. Bəstəkar, dirijor, libretto, musiqi tənqidçisi,